Aslında Putin birinci dəfə deyil ki, belə danışır. Bundan əvvəl də danışmışdı bu barədə. Axırıncı dəfə Vladivostokda danışmışdı ki, əgər Ermənistan liderləri onu vaxtında eşitsəydilər, nəinki Qarabağ, hətta Laçın və Kəlbəcər də Ermənistana qalarmış. Azərbaycan hakimiyyətindən səs çıxmadı. Azərbaycan hakimiyyəti demədi ki, biz buna razılaşmazdıq. Ən böyük təəssüfə bu səbəb olur. Təsəvvür edeyim. Putin vaxtaşırı bunu təkrarlayır. Amma Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev bir dəfə təklif eləmir. Bir dəfə qarşı çıxmır ki, bu Kəlbəcər, Laçın, elə Qarabağın özü yiyəsiz torpaqlardırmı? Rusiyanın rəhbərliyi hansı səlahiyyətlə o torpaqların taleyini Ermənistana tapışacaqdır? Bəs biz nə iş burada? Biz bu səlahiyyəti heç kimə verməmişdik, deyə bilmir. Nəyə görə? Çünki vaxtında görünür ki, razılaşıb. Zaten o vaxtı bu barədə məlumatlar var idi. Və Azərbaycan hakimiyyətinin yandaşları, bax bu gündə indi Rusiyanın təbliğatını aparan həmin o jurnalist, dırnaqarası politologlar, o vaxtda mən yaxşı xatırlayıram ki, Azərbaycan 5 rayonu qaytaracaq təbliğatını edirdilər. Sonradan Lukashenko açdı ki, işin içində nə varmış? Deməli, İlham Əliyev 5 milyard təklif edirmiş 5 rayonun Azərbaycana verilməsindən ötürü. Və sonradan da məlum oldu ki, bunun adı ilə həmin o Lavrov planı bu imiş. Və digər bizim 2 rayonumuz və Bütövüşdə Qarabağ, bunlar da qalacaqmış Ermənistana. Azərbaycan buna razı imiş. Görün, biz hansı bir fəlakət senarisindən dönmüşük. Bəli, geopolitikanın dəyişməsi bizim üçün şanslar yaratdı. Və Putinin açıqlamasında açığı ikinci məsələ də çox dəhşətlidir. Çox açıq şəkildə deyir ki, yeri gəlmişən orada bir məqam var. Mən öz səhifəmdə paylaşmışam Putinin o çıxışını. O deyir ki, İlham Əliyev məndən inciməz bunu açdığıma görə. Yəni, özü başa düşür ki, danışa-danışa. Əslində, onun bu açdığı söhbətlər İlham Əliyevə böyük zərbədir. Hansı sözün deyir? Deyir ki, hətta 2-ci Qarabağ savaşı günlərində Azərbaycan hələ Şuşanı azad etməmişdi. Amma mən danışmışdım, İlham Əliyev atəşkəsə razılaşmışdı. Amma yenə də Paşinyan razılaşmalıdır ki, biz sona qədər vuruşacaq. Yəni, deməli, Paşinyan da hə desəymiş, 2-ci Qarabağ savaşı Şuşasız bitəcəkmiş. Yəni, burada böyük bir təbliğat aparırlar ki, bu Şuşa güya xüsusi olaraq planın içində olub, Azərbaycan hakimiyyəti İlham Əliyev şəxsən bununla bağlı dərin planlar qurub. Adam şahid deyilir, bu gün də təkrar edir. Heç olmasa indi cavab verin ona ki, elə deyil. Biz istənilən halda Şuşanı azad eləyəcəkdik. Deyə bilərsiniz? Deyə bilərsizsə deyin. Amma bu günə qədər Putin təkzib edilmir. Və Putin deyir ki, mən Azərbaycanı İlham Əliyevi razı salmışdım ki, Şuşasız atəşkəs olsun. Amma Paşinyan razılaşmadı. Və indi biz bunları eşidəndə nə düşünməliyik? Biz düşünməliyik ki, nə yaxşı ki, vaxtında bu erməni liderləri maksimalist olublar. Bir avantüristcəsinə maksimalist olublar. Həmin o Qarabağ üstündə də Laçın və Kəlbəcər razılaşmasına getməyiblər. Nə yaxşı ki, onlar vaxtında Azərbaycan hakimiyyətinin hə dediyi o yeniləşmiş Madrid prinsiplərini qəbul eləməyiblər. Onunla da razılaşmadılar. Nə vardı o yeniləşmiş Madrid prinsiplərində? O vardı ki, deməli, bizim Qarabağdan kənar rayonlarımız azad olandan sonra Qarabağın taleyi orada yaşayan əhalinin münaqişədən əvvəl yaşayan tərkibdə keçirəcəyi səsvermə ilə müəyyənləşəcək. Bu da bütün hər yerdə var bu statistika, Sovet statistikası olub. Bunu bizim gizlətmə imkanımız yox idi. 89-cu ildə Qarabağda 189 min adam yaşayıb. Onun 77% etnik ermənilər olub, 22% azərbaycanlılar olub. Yəni 40 min azərbaycanlı yaşayıb Qarabağda. Haradasa 142 min də erməni yaşayıb. Yəni 142 min və 40 min arasında səs vermə olanda istənilən halda erməni xalqının nümayəndələrinin qərarı keçməyəcəkdi. Və buna Azərbaycan hə demişdi. Nə yaxşı o vaxtda buna razılaşmadılar. Bunların bu maksimalizmi gətirib çıxardı bizim uğurlarımıza. Və nəhayət, nə yaxşı ki, Paşinyan Şuşadan əvvəl o atəşkəsə razılaşmayıb. O da o məsələdə. İndi yer gəlmişən, onun da Lavrov dedi ki, biz 2020-ci ildə üç tərəfli o 9 noyabr sazişini, atəşkəs razılaşmasını əldə eləyəndə onların öz aralarında güya gentleman razılaşması olub ki, Qarabağın statusu gələcək nəsillərə qalır. Olmayacaq yox. Bir var olmayacaq, bir də var gələcək nəsillərə qalırmış. Yəni, hətta əgər
İkinci Qarabağ Savaşından sonraki bu geopolitik dəyişikliklər də olmasaydı. Yəni Rusiyanın demək Ukraynada əzilməsi kimi hadisələr, Ermənistanla Rusiyanın arasındakı gərginlik bu hadisələr olmasaydı, hətta ikinci Qarabağ Savaşından sonra da deməli bu məsələ saqqız kimi uzanmalıymış, Rusiyanın sülh məramları orada qalmalıymış və Qarabağın statusu da hansısa gələcək nəsillərə qalmalıymış. Bunlar hamısı nə deyir bizə? Bunlar hamısı deyir bizə ki, əlbəttə ki, ilk fürsətdəcə, fürsət yaranan kimi Azərbaycanın əskəri, zabiti özü savaşaraq, heç kim bizə bu işdə yardımcı olmayıb. Məhz Azərbaycanlı əskər, zabit, qanı, canı bahasına torpağımızı azad edib. Amma, deməli, o geopolitik şərtlər olmasaymış, əgər Putinlə Paşinyanın bu son konflikti olmasaymış, necə ki, aprel döyüşlərində bizim əskərimizi geri çəkdilər və imkan vermədilər torpaqlarımızı azad eləməyə, deməli, ondan sonra da biz bu torpaqlarımızın azad olunmasını görməyəcəkmiş. Demək, çox təəssüf ki, belə bir reallıq var imiş. Yəni, bizim üçün bax, bu məsələlər çıxır ortalığa ki, əslində, bəli, son baş vermiş geopolitik dəyişikliklər regionda bizim xeyrimizə işləyib. Burada da görünür ki, o ilahi ədalət var da. Bizə qarşı çox böyük vaxtında haqsızlıq edilmişdi. Azərbaycanlılara qarşı dəhşətli haqsızlıqlar edilmişdi. Minlərlə insanımız həmin o yurdundan, yuvasından, didərgin salınanda tələf olmuşdu, ölmüşdü, kimsəsiz qalmışdı, meşələrdə donub qalmışdı. Nə qədər insan həyatı puç olmuşdu, nə qədər insan həyatı məcburi köçkün, qaçqın vəziyyətində puç olmuşdu, nə qədər uşaqlar o vəziyyətdə məhv olmuşdular. Demək, bu ədalətsizliklər və qeyri-bərabər döyüşdə Ermənistan tərəfinin əldə elədiyi o hərbi üstünlüklər qalıcı ola bilməzdi. Ona görə də görünür gəldi, axırda o ilahi ədalət öz yerini tutdu. Ermənistanın rəhbərliyi, elə bir rəhbər gəlib çıxdı Ermənistana ki, onun Rusiya ilə konflikti çıxdı ortalığa. Necə ki, vaxtında Rusiya Ermənistana kömək eləyəndə onlar qalib idilər, indi o köməyə çəkdilər. Demirəm, bizə kömək edədilər, amma o köməyi çəkdilər Ermənistanın arxasından və göz yumdular. Azərbaycan əskəri və zabiti gedib o torpaqları azad etdi. Buradan çıxan bizim üçün başqa bir ibrət də var. O da ondan ibarətdir ki, Azərbaycan xalqı bilməlidir ki, çox təəssüf ki, Rusiya hakimiyyətinin Azərbaycan hakimiyyəti üzərində çox böyük təsirləri var. Hər halda belə olub əvvəllər, hər zaman belə olub. Son günlərə qədər görünür ki, bu belədir. Amma biz hamımız səy göstərməliyik ki, Azərbaycan hakimiyyətini Rusiyanın o avtoritar hakimiyyətinin kölgəsindən çıxardaq. Azərbaycan hakimiyyəti nəhayət Rusiyadan qopmalıdır. Biz əgər Rusiyanın kölgəsində qalsaq, indiyə qədər necə ki, Rusiya necə nə istəyibsə onu eləmişik. Son vaxtlarda, son illərdə çox təəssüf ki, bütün hər şey Rusiyanın özünün istədiyi formada gedib demək olar ki. O başqa məsələ, biz bundan fürsət bilib istifadə eləmişik, yaxşı eləmişik istifadə eləmişik. Ondan söhbət getmir məsələ. Amma biz özümüz üçün bilməliyik ki, bu bizim üçün milli təhlükəsizlik problemidir ki. Deməli, əgər Putin-Paşinyan konflikti olmasaydı, günü bugünə qədər də Azərbaycan ordusuna bu torpaqları azad et əskər komandasını verən olmayacaqdır. Acı bir reallıqdır, amma bu da reallıqdır, bunu da gərək biz unutmayaq.